Поздравляем, конечно, с победой. Отличная была игра. Ты сегодня сделал хет-трик. Ну что скажешь про игру? Да, отличная игра. Команда выиграла. Все довольны, все счастливы. Все. Следует ли нам ожидать в игре с Карабахом такой же играть? Посмотрим. Самое главное сейчас восстановиться каждому. Потому что через 3 дня игра, так что через 4. Надо подготовить себя хорошо, ноги, все, и быть готовым физически. Еще такой вопрос. Это первый хет-трик в твоей карьере или было такое? Нет, было 4 даже. Агил, güzel oyun alındı bugün. Sen de demek olar ki bu sezon debüt ettin. Necə hesab eləyirsən? Oyun barədə sənin fikirlərin maraqlı olardı bizə. Komanda şəklində oynadıq. Çox qəşəng oyun alındı. Hamı bir idi. Yəni burada artıq hərəkət yox idi. Səhv elədi, hamı düzəldirdi. Ona görə də bir olanda həmişə yaxşı olur. Kubok qabağı yaxşı əhval-ruhiyyə qalındı. Allah şükür birinci oyunumuz idi, qələbə qazandıq. Allah şükürlər. Praktika baxımından çətinlik olmadı, çətin olmadı. Yox, praktika baxımından deyəndə biraz dubldə oynamışdım 2 gün 3 gün bundan qabaq. Yəni şükür Allah hələ əziyyət çəkmədim. Cəmşid, bu gün gözəl oyun alındı. Gözəl də hesabdır. Ümumiyyətlə oyun barədə sənin fikirlərin maraqlı olardı bizə. Oyun barəsində onu deyə bilərəm ki, çətin oyun olacağını bilirdik və Lənkəran hamıya bəlli olan rəqibdir. Onlarla oyun həmişə yaxşı alınır, çünki onlar da futbol oynayan komandadır, pas oynayan komandadır, Bakıda biz də yanı. Şükür Allaha ki, bugünkü oyunda qələbə qazanan tərəf biz olduq. Bu qələbə münasibəti ilə elə sizdir də, bütün Bakı sevərləri, rəhbəri, texnik heyəti, bütün hamısını təbrik edirəm qələbə münasibəti ilə. Çox şadam ki, bugünkü oyunda qələbə qazandıq və oradakı oyunun təsadüf olmadığını bir daha sübut elədi, böyük hesabla.